İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin direktoru Zaur Əliyev Milli Məclisin bugünkü keçirilən iclasına çıxış edib. Zaur Əliyev bildirib ki, artıq Azərbaycanın 3 rayonunda tibbi sığorta ilə bağlı pilot layihə həyata keçirilib. Onun sözlərinə görə pilot dövründə müsbət nəticələr əldə olunub. Pilot layihə olduğuna görə həkim və tibb bacılarının əmək haqlarında dəyişiklik etdik. Hazırda pilot layihədə elə həkimlərimiz var ki, 5-6 min manat əmək haqqı alır. Orta tibb işçilər